وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا. الله أكبر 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 الله أكبر. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. آمين. سبح اسم ربك الأعلى الذي خلق فسوى والذي قدر فهدى والذي أخرج المرعى فجعله غثاء أهوى سنقرئك فلا تنسى إلا ما شاء الله إنه يعلم الجهر وما يخفى ونيسرك لليسرى فذكر إن نفعت الذكرى سيذكر من يخشى ويتجنبها الأشقى الذي يصلى النار الكبرى ثم لا يموت فيها ولا يحيا قد أفلح من تزكى وذكر اسم ربه فصلى بل تؤثرون الحياة الدنيا والآخرة خير وأبقى إن هذا لفي الصحف الأولى صحف إبراهيم وموسى. الله أكبر سمع الله لمن حمده. الله أكبر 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 الله أكبر. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. آمين. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. الله أكبر سمع الله لمن حمده.
كثير. الله أكبر. الله أكبر. الله أكبر. الله أكبر. السلام عليكم ورحمة الله. السلام عليكم ورحمة الله. Can, otur da sen. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. الحمد لله، نحمده ونستعينه ونستغفره، ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له، ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، صلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين. الله أكبر. الله أكبر. لا إله إلا الله والله أكبر. الله أكبر ولله الحمد. الله أكبر كبيرا والحمد لله كثيرا وسبحان الله بكرة وأصيلا. محترم سلام الله أن بنزي الله تنقرق ما توسيد را سيزي براي جمدان الله حمد أرسن أزم سلام الله. Ramazan bayramınız mübarek olsun. Allah bizim orucularımızı, namazlarımızı ve bütün salih əməllərimizi qəbul etsin. Buna bayram, bu gün bayram günüdür. Sevinç və zinət günüdür. Bu günə görə Rəbbimizə şükür etməliyik. Orucunun iki sevinci var. Birinci, orucunu açarkən, digər isə Rəbbində mükafatı alarkən. Bəli, biz bu günlərə orucumuzu açmışıq. Elhamdülillah. Ramazan ayını tamamlayırıq. Bu böyük bir sevinç deyilmi? Bu bayram günü yeyin, için, şənlənin, hədiyələşin və barışın. Ətirlənin və ən gözəl libaslarınızı geyinin. Çünki ən gözəl libas isə təqvadır. Qohumları ziyarət edin, Allahın rəhmətinə və rızasına nail olmağa tələsin. Və budur, biz artıq Ramazan ayını başa vurmuşuq. Bizə düşən isə artıq şükürdür, günlər necə tez gəlib keçdi, subhanallah. Günlər necə tez gəlib keçdi, valla, heç bilmədik ki, necə gəlib keçdi. Allaha həmd olsun. Necə ki, Rəbbimiz buyurur, Əyyəmən məhdudət, sayılı günlər. Baxmayaraq ki, bu kamil bir aydır. Lakin, bir qonaq kimi gəlib keçdi. Ancaq geriyə baxanda, əziz müsəlmanlar, görür ki, kamil bir ayı gündüzləri oruzla, gecələri qiyamla başa vurmuşuq.
Allah həmd olsun bu böyük nimətinə görə. Ona görə bu bayramı ən gözəl şəkildə keçirməliyik. Bu bayram şənlənmək üçün böyük bir fürsətdir. Allahın bir niməti, bu nimətini dəyərləndirin. Rəbbim günahlarımızı bağışlasın, bizə rəhm eləsin. Və bu Ramazan ayına və bu Ramazanı cənnətə girməyimizə səbəb etsin. Əmin. Qavulu qavli hədə və əstəğfirullah li və ləkum. ولسائر المسلمين من كل ذنب تستغفروا إنه هو الغفور الرحيم الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد الحمد لله رب العالمين والصلاة والسلام على خير المرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد الله الحمد olsun İslam bayramları ibadettir, tekbirdir, namazdır ve sedekedir. Fitr zekatı verəndə qohum əqrabaları unutmayın. Həqiqətən bu bayram qohumluq əlaqələrini bərkitmək üçün bir fürsətdir. Bu gün qoşmuş əlaqələri bağlamaq lazımdır. Səhabələr bu gündə bir-birlərinə deyərdilər. Təqabbələllahu minnə və minq. Allah bizdən və sizdən qəbul etsin. Ramazana Rəbbi olan Allah digər ayların da Rəbbidir, şək yoxdur. Xeyir əməllərdə bir-birinizlə yarışın. Şəvval ayından da 6 gün oruç tutun. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem demişdir. Kim Ramazan ayının orucunu tamamlayıb, Şəvval ayından da 6 gün tutarsa, bütün ili oruç tutmuş kimidir. Allah Ramazan bayramımızı mübarək eləsin, günahlarımızı bağışlasın, bizi xeyir üzərində cəm etsin, bizi dində sabit etsin, ölkəmizi fitnə və fəsaddan qorusun. ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة وقنا عذاب النار إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون فاذكروا الله يذكركم واشكروا على نعمة يزدكم ولذكر الله أكبر والله يعلم ما تصنعون الله أكبر الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد الله أكبر كبيرا والحمد لله كثيرا وسبحان الله بكرة وأصيلا صلى الله وسلم على نبينا محمد وعلى آله وأصحابه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين Qardaşlar, zəmzəm var, zəmzəm. Harada zəmzəm, dayı?